Naxçıvan Muxtar Respublikası Gənclər Fondunda sağlamlıq imkanları məhdud 18 yaşa dək uşaqlar arasında bilik müsabiqəsi keçirilib. Bu tədbirlərin davamı olaraq Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Gənclər Fondunun birgə təşkilatçılığı ilə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar arasında növbəti bilik müsabiqəsi təşkil olunub. Asfalt üzərində olan ağ rəngli zolaqlar bizə nəyi bildirir? Kırmızı masa diyeceğim. Müvafiq kateqoriyadan olan uşaqların asitə vaxtlarının səmərəli təşkili, istedadlarının üzə çıxarılması və cəmiyyətə daha fəal inteqrasiyasının təmin edilməsi məqsədi ilə təşkil edilən müsabiqə sosial könüllülərin iştirakı ilə keçirilib. İştirakçılar müsabiqənin proqramına uyğun olaraq zehni və kiçik əl motorikasının inkişafı ilə bağlı müxtəlif tapşırıqları icra edib, verilən suallara düzgün cavab tapmağa çalışıblar. Sonda müsabiqə iştirakçılarına hədiyyələr təqdim olunub. Mən də bir sosial könüllü olaraq yarışmada apardı kimi iştirak etdim. Düşünürəm ki, suallar uşaqların yaş kateqoriyasına uyğun olaraq asan suallar idi. Bu cür intellektual yarışların keçirilməsi, bu cür sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə inteqrasiyası üçün böyük rol oynayır. Xosrov İbrahimov, Şövkət Kərimli, Emin Babayev, Xəbərlər.